Kaçmaz şəhərində belə gözəl bir mənzərə. Qarşıdan gələn zəfər günü və dövlət bayrağı günü münasibətilə Nəriman Nərmanov küçəsində Heydərliyev parkının qarşısındakı binaya Azərbaycanın dövlət bayrağı asılır böyük ölçüdə. Möhtəşəmdir. Hələ tam yekunlaşmıyor. Belə ki, bayraq bərk edilir. Ayın 8-i də Kaçmazda böyük konsert olacaq. Yəni ona hazırlıq gedir. Kənardan daha möhtəşəm görünür. Keçən dəfə də belə bir hal, Qusarda belə bir bayraq asmışdılar. Uzaqdan da belə görünür. Konsert də yarın burada olacaq. Heydər Əliyev mərkəzinin qarşısında bayraq.